Salam. Hər vaxt xeyir olsun. Xırdalan şəhərində 515 avtobus dayanacağına 3 metr içəridə belə bir 3 otaqlı həyət evi satılır. Biz hazır evin həyətindəyik. Həyət navesi örtülü, talvarı var. Həyətdə evin zirzəmisi var. Kombi aparatı qoymaq üçün yeri var, su krantı qoyulub. Daşla, həyət daşla döşənib, trapı var. 4 daş hündürlüyündə tikilib. Biz daxil oluruq evin içərisinə. Bura dəhlicidir. Bir otaqdır. Ev iki daşdan tikilib. Döşəməsi laminatdır, komisyon yerləri var. Burası sanitar qovşağıdır. Bura yataq otağıdır. Sənəd bələdiyənin qiymətini kazıb. Bura uşaq otağıdır. Biraz burada mətbəxidir. Start qiyməti 30 min kreditlə ayda 700 manat. Evin qiyməti 65 min manatdır. Nəsə 50 min manatdır. Diqqətinizə çox sağ olun. Kanala abunə olmayı unutmayın.